Şirkətimiz artıq uzun müddətdir ki, öz sahəsi üzrə liderdir. Nəinki regionda, eyni zamanda MDB ölkələr arasında kifayət qədər nüfuz sahibidir. Hazırda şirkətimizdə 1900-dən çox işçi ehtiyatı var, amma şirkətimiz böyüməkdə davam edir. Buna görə də hər zaman kadr ehtiyacı bizdə formalaşır. Ümumiyyətlə, şirkətimizin kadr ehtiyacı siyahısında daha çox ixtisaslı kadrlara üstünlük təşkil edir. Şirkətimiz hər zaman innovativ belə deyək, texnologiyadan istifadə elədiyinə görə biz hər zaman o texnologiyadan istifadə edə biləcək ixtisaslı işçilərə ehtiyac duyuruq. Bunlar çilingər, ixtisaslı fəhlə, teplovoz sürücüsü, boru quraşdırıcısı. Bununla yanaşı biz hər zaman yeni potensiallı namizədləri də öz aramızda görməyə hər zaman məmnun oluruq. Yəni sıfırdan kadrların götürülməsi, yetişdirilməsi, onların bizdə hətta tələbələrin təcrübəsi keçməsi üçün kifayət qədər şanslar mövcuddur. Məşğulluqla əlaqədar bizim əməkdaşlığımız hər zaman var. Yönləndirilən kadrların iş tapmasında kifayət qədər belə deyək, yardımcı olmağa çalışırıq. Həmin şəxslərin düzgün yönləndirilməsi, doğru yerlərə seçim edilməsi bizim üçün əhəmiyyətlidir. Bu cür görüşlərin davamlı olmasını hər zaman arzu edirik. Yəni şirkət olaraq yüksək qiymətləndiririk və ümid edirik ki, daha əməkdaşlığımız davamlı olacaq və belə deyək, hər zaman lazımlı şəxsləri doğru yerlərə təyin edə biləcəyik.